Hepinize merhaba arkadaşlar. Bugün sizlerle birlikte ne yapıyoruz biliyor musunuz arkadaşlar? Bugün 1-3 neferi esirlikten ihlas eden, sanırsam esirlikten kurtaran bir kahramanı sizlerle birlikte izleyeceğiz ve onun yaptığı kahramanlıkları izleyeceğiz. Sizler istediğiniz yorumlarda abi bunu çek diye ben de sizler için bu videoyu buldum ve çektim arkadaşlar. Umarım sizler beğenirsiniz. Beğenirseniz ve başka video önerileriniz varsa mutlaka yorumlardan yazmayı unutmayın. Eğer sizler beğenirseniz yorumlarda yazdığınız video fikirlerini ben de o videoları memnuniyetle çekerim. Bu arada dediğim gibi 100 bin abonede Azerbaycan'a geleceğim. O yüzden abone olmayanlar bir an önce abone olsunlar ve bu videoyu mutlaka paylaşmayı unutmasınlar. Daha çok kitlelere ulaşmamız için arkadaşlar. Diyecek bir şey yok. Hazırsanız videoya başlıyoruz. Bu arada arkadaşlar bu videoyu yayınlamamıza izin veren kanalın açıklamada ve i-kartlarında linkini bulup ona da abone olabilirsiniz. Ona da buradan teşekkür ediyoruz. 1946 yılın aprel ayının 22'sinde Ağdam'da anadan olup 7 kız övladından sonra dünyaya gelmişti ve buna göre de ailesi Allah'ın payı sanıp adını Allahverdi koymuştular. Hem de onun ana babasının adıdır. O genç yaşlarından çok cesaretli, korkmaz, sözü bütöv ve haksızlığa dözmeyen adam idi. Ona göre de davacar kimi tanınırdı. Hatta müellim de bir şagirdin hakkını tapdalayırdısa ona itirazını bildirirdi. Sinif rehberi ve dil edebiyat müellimi Genre Məmmədova da onunla gürrelenirdi. Məmmədova her yerde fəxirlə deyirdi ki, mən Allahverdinin oxuduğu sinifin rehberiyim. Orta təhsilini Ağdam şəhər bir salı məktəbdə alıb. Onda həmçinin gənc yaşlarından böyük təşkilatçılıq istedadı vardı. Hamını başına yığmalı bacarırdı. 1991-ci ilin fevral ayının birində Azərbaycan Silahlı Qüvvələrinin Ağdamdakı hərbi hissələri onun və onun qardaşı Eldar Bağırovun komandirliyi altında yaradıldı. Eldar Bağırovun rəhbərliyi etdiyi hərbi hissə 845 nömrəli Ağdam ərazi özünü müdafiə taburu idi. 760 nəfərlik olan batalyon Vətən Oğulları adlanırdı. Həmin ildə Bakıda olan Ali Sovetin izlasından qayıdarkən yaşadığı evin qarşısında müəmmalı şəkildə qətlə yetirilmişdir. Qardaşı Eldarın ölümündən sonra Bağırov saqqal saxlayırdı. 1992-ci ilin yanvarında Allahverdi Bağırovun komandirlik etdiyi tabor Naxçıvanlı kəndində işğalçıların bütün canlı qüvvəsi və texnikasını darmadağın etmiş, 150 döyüşçü ilə Əsgərin qalasına qədər irəliləmiş, Pirzamal kəndindəki bütün yüksəkliklər tutulmuşdu və Kətük kəndi ilə üzbəüz mövqelər qurulmuşdu. Bu əməliyyatın başı çatması və erməni bayraqlarını Azərbaycan bayraqları ilə əvəz etmək üçün Allahverdi Bağırovun döyüşçülərinə cəmi 2 saat lazım olmuşdur. Bu əməliyyata görə Allahverdi Bağırov General Məhəmməd Əsədov adına mükafata layiq görülmüşdür. 2015-ci ildə Qarabağ qazisi Bəkir Behbudovun verdiyi müsahibədən Allahverdi Bağırov yekanda komandiridir ki, qabaqda lideridir və çox ciddi, tələbkar adam idi. Bir dəfə kəndi alanda dedi ki, birdən kimsə kənddə əhalini qarət edə, doğma oğlum da olsa güllələyəcəyəm. Biz oğurluğa getmirik, torpaq almağa gedirik. 1992-ci il mayın 3-ündə ermənilər Bağırova məlumat vermişdilər ki, ayın 8-i Şuşa işğal olunacaq. O da həmin məlumatı bizim bütün dövlət qurumlarına çatdırmışdır. Həmin ay Bağırov Gərəcihab 5 əsgəri çağırtdırıb birlikdə plan hazırlamağa başladı. Allahverdi Bağırovun ən böyük hərbi uğuru 1992-ci il iyun 12-sində Aranzəmin döyüşündə olmuşdur. Aranzəmin kəndi üzrə döyüşlərdə 100 erməni məhv olunmuş və 10 erməni əsir düşmüşdü. O Xocalı soyqırımı zamanı həlak olanların meyitlərinin döyüş meydanından çıxarılmasında və Azərbaycanlı əsirlərin erməni işğalçı əsgərlərin meyitləri və əsirləri ilə dəyişdirilərək azad edilməsində böyük xidməti olub. Həmin əməliyyatlar keçirilən zaman Ağdam rayonu 300 nəfər şəhid vermişdi. Bağırov, erməni polkovnik Vitali Balasyan vasitəsilə 3 gün ərzində 1300 Xocalı əsrini ermənilərin əlindən xilas etmişdir. Bağırov, erməni əsrləri avtobusla gətirib sahiblərinə təhvil verdi. O cəsədləri Ağdam məscidində kəfənə tutdurub torpağa tapşırırdı. Ağdamın Qarağacı qəbirsanlığında Azərbaycan əsirlərini təhvil aldı. 8 günlük erməni əsirliyində işgəncələrə məruz qalan Hüseynağa Aydın oğlu Quliyevin müsahibəsində məni əsirlikdən qurtarmaq üçün Ağdam döyüşlərində əsir düşmüş Suriyadan olan erməni ilə dəyişməli idilər. Belə də oldu. Ermənilər milli qəhrəman Allahverdi Bağırova pul təklif etmişdi ki, həmin Suriya ermənisini qaytarsın. Amma yeri 5-də olsun. Rəhmətlik Allahverdi kişilik göstərib ermənini pula deyil, mənə dəyişdi. Anamı da buraxmışdılar. Məhz Allahverdi Bağırovun Vitali Balasyanla apardığı danışıqlar nəticəsində hərbi operator Seydağa Mövsümlü və Çingiz Mustafayevin Xocalı hadisələrinin görüntülərini lentə alması mümkün olmuşdu. Bağırov Xocalı faciəsindən həddindən artıq sarsılmışdı. Xocalı qadınları və qızlarını görəndən sonra özünə gələ bilmirdi.
xüsusən də 9 yaşlı qız uşağının vəhşicəsinə ölümü ona çox pis təsir etmişdi. 2015-ci ildə telejurnalist Nadejda İsmailovanın verdiyi müsahibədən onun üzündəki solmuş təbəssümü yorğun sifətini unuda bilmirəm. Mənə elə gəlirdi ki, bu güclü, düssəli oğlan gözlərimin qarşısında bu dəqiqə səndərləyib yıxılacaq. Heç kim bilmirdi ki, o nə zaman yatır. Ümumiyyətlə yatırmı? Mən, təşkiliş qrupumuzun rejissoru Namiq Şirəlibəyov və operator İzzət Əzizovla çəkilişləri səhər o başdan başlayırdı. Eşidirdi ki, Allah yani, verdi artıq haradasa insanları köməyinə satır. Üzərinə düşən yani, hansı səhəti yerini yetirir. Gah ermənilər və danışıqlarda olur, gah meyit dəyişirdi. Gah da ağlayıb sızlayan ana bacıların ətrafında onları rək-dirək verir, saçlarını tumarlayırdı. Qəfildən gedib postları yoxlayırdı. Ağdamı qoruyan uşaqların ayıq-sayıq olmaları üçün tapşırıqlar verirdi. Bir də görürdün ki, əlinə bir dəfə də tüfəng götürməyən müdafiəçiləri silahla davranmağa öyrədir. Allahverdi əsgərana döyüşlərin ən qızğın mərkəzinə gedib, oradan ermənilərdən ya ölümüzü, ya da derimizi alıb gətirirdi. Bu erməni silahlı əsgərləri ilə qarşılaşmanın hər dəqiqəsində ölüm vardı. Adam kararlı və istiqrarlı ya. Allah rahmet eylesin diyoruz şimdiden şehidimizə. Bütün şehitlerimizə Allah rahmet eylesin. Evet arkadaşlar, gördüğünüz gibi Kara Kutu kanalına da buradan tekrar teşekkür edelim bize bu videoyu yayınlamamıza izin verdiği için. Açıklamada ve ilk altında zaten linkini bulabilirsiniz kanalın. Onlara da abone olabilirsiniz. Diyecek bir şey yok. Yani insanın böyle vatansever, böyle vatanperver evlatları olduğunu bilmesi vatanın, kendi vatanının yani çok güzel bir şey. Diyecek bir şey yok. Zaten Türklerin, Azerbaycan Türklerinin, biz Türkiye Türklerinin hepimizin kanında bu zaten vatanseverlik ve vatanperverlik var. Diyecek bir şey yok arkadaşlar. Sözün bittiği yer. Umarım siz de beğenirsiniz. Biliyorsunuz 100.000 abonede Azerbaycan'a geleceğim ve orada bomba videolar çekeceğim demiştim. İnşallah bir an önce sizler abone olursunuz ve bu videoyu mutlaka paylaşmayı da unutmayın arkadaşlar. İnşallah abone olup like atmayı unutmayın. 100.000 abonede Azerbaycan'a geleceğim. İnşallah sizler bir an önce bana abone olur ve bu desteği sağlarsınız. Kendinize iyi bakın. Bir sonraki bomba videoda görüşmek üzere. Allah'a emanet olun. Görüşürüz. Evet. Sıradaki sorumuz. Bu arada bu videoyu beğenmeyi unutmayın. Eğer yine sorularınız birikirse video 1000 like'ı geçsin, yenisi gelir. Azerbaycanlı mısın? Hayır, Türk'üm arkadaşlar. Azerbaycanlı değilim. Dediğim gibi adım da Yunus Emre, soyadım da Ay, Türkiye'liyim, Ankaralıyım. Bu arkadaşımızın sorusu da gitti. Uf, bayağı soru var, bitmiyor. Ama güzel bir şey yani, hoş bir şey. Azerbaycan dilini nasıl öğrendin? Azerbaycan dilini şu an yaklaşık %80-%90'ını biliyorum. Ve konuştuğunuz yani yanımda bir Azerbaycanlı olsa onunla çok rahat konuşabilecek kadar bir dilim var. Bunu nereden öğrendin diye sorursanız, bir Harun Eredoğlu dublajları çok iyi ders oldu bana. Hüseyin Azizoğlu abinin Vine'ları, ben önceden de bir bakıyordum böyle. Ve YouTube'da izlediğim bazı Azerbaycan videoları, Azerbaycan kanalları sayesinde öğrendim diyeyim. Evet, böyle olmalı bir sorunun cevabı. Bu arada dilim damağım kurudu, bir izninizle bir. Evet. Sıradaki sorumuz. YouTuber olduğun için memnun musun? Azerbaycan'ı seviyor musun? YouTuber olduğum için gerçekten çok memnunum. Çünkü şu an hayatımda çok bir değişiklik olmadı ama ileride olacağını umuyorum. Ve Azerbaycan'ı tabii ki seviyorum. Kardeş ülke, bence her Türk seviyordur Azerbaycan'ı. Kafama yer misin? YouTube'yi bırakmayı düşünüyor musun? YouTube'yi asla bırakmayı düşünmüyorum. YouTube benim hayallerim için en önemli basamaklardan biri. O yüzden YouTube'u bırakamam. Çok süper cevapladığımı düşünüyorum. Evet, sıradaki sorumuz. Daha bir sürü soru var. Umarım sizlerin sorusunu da cevaplayabilmişimdir. Hakkımda birçok bilgiyi bugün öğreneceksiniz gibi. Yarın öleceğini bilsen bugün ne yaparsın? Video çekerdim herhalde. Yani klasik devam ederdim herhalde. Video çekerdim aynen. YouTube videosu çekerim. Yani YouTube videosu çekerdim. Allah korusun öyle bir şey olmasın da. Evet, dediğim gibi YouTube videosu çekerdim. Çünkü gerçekten YouTube beni dinlendiriyor ve YouTube benim en büyük arkadaşım oldu. Türkiye'nin hangi şehrinden sen, nece yaşın var? Esil adın Emre'dir, ikinci defa dünyaya gelseydin yine YouTuber olardın. İlk önce şöyle bir soruyu toparlayayım. Türkiye'nin hangi şehrindesin? Türkiye'nin Malatya şehrindeyim arkadaşlar. Nece yaşın var demiş. 18 yaşındayım. Daha ileriki gelen şeylerde söyleyeceğim bir şeyler daha. Asıl adın Emre'dir mi demiş. Asıl adım Yunus Emre. Soyadım da Ay. İkinci defa dünyaya gelseydin yine YouTuber olur muydun demiş. İkinci defa dünyaya gelseydim yine YouTuber olup yine hayallerimin peşinden koşardım.
Evet, bu soru gitti.